Ankara'da Ulu Önder Heydər Əliyevin adını daşıyan parkda Türkiye ve Azerbaycan'ın parlament üzvləri, dövlət qurumlarının nümayəndələri, diplomatik missiyamızın əməkdaşları toplaşdılar. Onlar ümumilli liderin parkdakı abidəsi önünə gül dəstələri qoyaraq xatirəsini ehtiramla yad etdilər. Ulu Öndərin doğum günü münasibətilə Azərbaycanın Türkiyədəki səfirliyi tərəfindən qardaş ölkənin ən müasir və nüfuzlu mədəniyyət ocaqlarından olan Prezident Administrasiyası Simfonik Orkestr Salonunda konsert də təşkil edildi. Tədbirdə çıxış edən səfir Rəşad Məmmədov, həmçinin iki ölkənin millət vəkilləri Ulu Öndər Heydər Əliyevin xilaskar missiyası, Azərbaycanda dövlət quruculuğu, qardaş Türkiyə ilə bütün sahələrdə əməkdaşlığın inkişafındakı misilsiz xidmətlər haqqında danışdılar. Konsertdə Azərbaycan və dünya bəstəkarlarının əsərləri səsləndi. Ulu Öndər Heydər Əliyevin vaxtı ilə sevərək dinlədiyi Azərbaycan xalq və bəstəkar mahnıları xüsusi maraq və rəğbətlə qarşılandı. Tədbir iştirakçıları Heydər Əliyevin zəngin siyasi fəaliyyətini əks etdirən foto sərgi ilə tanış oldular. Yalçın Tahiroğlu, Vəfa Ağabalayeva, Azərbaycan Televiziyasının Türkiyə Bürosu, Ankara.